Ermənistanla Azərbaycan arasındakı vəziyyəti deeskalasiya etmək üçün hər iki tərəfi təcili addımlar atmağa və sərhədlərin sülh yolu ilə delimitasiyası və demarkasiyasına bağlı danışıqlara başlamaya çağırır. Bu barədə ATİMİNS qrupu həmsədrlərinin birgə bəyanatında deyilir. Bəyanatda həmsədrlərin bu prosesə kömək etməyə hazır olduqları qeyd olunur və tərəflər 10 noyabr atəşsiz bəyanatına uyğun olaraq üzərlərinə götürdükləri öhdəlikləri tam yerinə yetirməyə çağırırlar. Həmsədrlər son vaxtlar Ermənistan-Azərbaycan sərhədində baş verən hadisələrlə bağlı məlumatları da narahatlıqla qeyd edidlər. Sərhəd mübahisələrini həll etmək üçün güc tətbiqi və buna dair təhdidlər qəbul edilməzdir, deyə bəyanatda bildirdilər. Yəlmar Məmmədli, Bakı TV-ə